Salam, hər vaxtınız xeyir dəyərli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında xoş gördük. Bildiyiniz kimi Türkiyə 16 aprel referendumuna hazırlaşır. Qarşıdakı dəqiqələrdə biz Türkiyədə keçiriləcək referendum məsələsini müzakirə edəcəyik. Bunun üçün studiyamızda qonaqlarımız var. Məndən sağda əyləşən Müsavat Partiyasının başqan müavini Elman Fəxtdar. Xoş gəlmişsiniz Elman bəy. Və məndən solda əyləşən Oğuz Müstəqil Araşdırmalar Birliyinin sədri Vüqar Zəfəroğlu. Xoş gəlmişsiniz Vüqar bəy. Elman bəy, ilk sual sizdən başlayaq. Bildiyimiz kimi 2017-ci il aprel ayının 16-sında artıq Türkiyədə referendum keçiriləcək və burada prezident idarə etmə üsul idarəsi, yəni tətbiq olunacaq. Sizsə ilk öncə yəni sizin bu barədə fikirləriniz olaraq, yəni bu Türkiyə üçün idarə etmənin dəyişdirilməsi nə qədər zərurəti var idi? Təşəkkür edirəm. Öncə onu vurğulayaq ki, bu referendum təqvimi dekabrın 26-sı 2016-cı ildən başlayır. Həmin vaxt artıq MHP bu layihələri dəstəkləyəcəyi haqqında açıqlama verdikdən sonra məclisdən belə bir referendumun keçirilməsinin mümkünlüyü ortaya çıxdı. Əslində, əvvəli 21 maddədən ibarət bir layihə idi. Daha sonra referendumda məclisin komissiyası bu layihədəki 2 maddəni oradan çıxardı. Məclisin təsdiqinə 18 maddə ilə bu layihə çıxdı. Məclis təsdiq edib və hal-hazırda artıq yekunə doğru gedir. 16-sında referendum keçirdikdən sonra Türkiyədə diqqətlə fikirləyək, rejim dəyişikliyi yox, sistem dəyişikliyi baş verəcək. Rejim yenə də cümhuriyyət rejimidir. Yəni orada hər hansı bir cümhuriyyətdən fərqli bir teokratik və yaxud monarxik bir sistemə keçid söz konusu deyil. Layihə etibarilə, referendum layihəsi etibarilə. Amma sistem baxımından Türkiyə Cümhuriyyətinin quruculuğundan bu yana davam edən parlamentli respublika sistemindən prezidentli respublika sisteminə keçid baş verəcək. Əslində 2005-ci ildən bu mövzuda açıqlamalar olub. Mən xatırlayıram ki, ilk başda Cəmil Çiçək AKP hökumətinin ciddi fiqurlarından biri. Və Türkiyə Böyük Millət Məclisinin sədri eləmiş vaxtı ilə keçmiş Türkiyə Böyük Millət Məclisinin keçmiş sədri Cəmil Çiçək 2005-ci ildə ilk dəfə buna bənzər bir təklifdən çıxış eləmişdi. Amma fərq ondan ibarətdir ki, onun təklifi başqanlıq sistemi idi. Bizim tərcümədə biraz onu izah eləmək çətin olacaq, amma başqanlıq sistemi ilə prezidentli sistem arasında müəyyən fərqlər vardır. Əvvəl o təklif vardı. Məncə 2011-ci il referendumunda məhz bu başqanlıq sisteminin əsas elementlərinə elə referendum vasitəsilə nail olmuşdular. Xatırlayırsınızsa, 2011-ci ildə də biz əvət, hayır kampaniyasını Türkiyə siyasətində yaşamışıq. O zaman prezidentin parlament tərəfindən yox, xalq tərəfindən seçilməsi təmin olundu konstitusiya dəyişikliyi sayəsində. O, əslində, müəyyən qədər tam başqanlıq sistemi olmasa da, yarı başqanlığa doğru atılmış Fransa sisteminə yaxınlaşdırılan bir sistem idi. Amma elə 2011-ci il referendum nəticələrindən sonra AKP elitasında tez-tez əslində bunun tam başqanlıq sisteminə keçidlə bağlı təklifləri vardı. 2015-ci il parlament seçkilərində AKP-nin qalib çıxsa da tək başına hökumət qurma gücündə çıxmaması bu məsələni biraz da tətiklədi. İlk dəfə Ərdoğan məhz onda, 2015-ci il parlament seçkilərindən sonra onun düşüncələrində gəzən Türkiyə üçün yeni idarə etmə sisteminin başqanlıq yox, məhz prezidentli sistem, yəni cümhurbaşqanlığı sistemi olduğunu qeyd elədi. İlk başlarda MHP bu təklifə qarşı olduğu üçün, çox alovlu şəkildə qarşı olduğu üçün əslində reallıqda bu layihənin məclisdən keçəcəyi görünmürdü, amma 16 iyul darbə girişimindən sonra MHP-nin düşüncələrində müəyyən fərqlər yarandı və o AKP-nin bu layihəsini dəstəkləyə biləcəyini qeyd elədi. Təxminən 2 ay sonra, oktyabr ayında, 2016-cı ilin oktyabr ayında birdən-birə MHP təkliflə çıxış etdi ki, bəs AKP-nin Cümhurbaşqanlığı sisteminə keçidlə bağlı təklifləri vardı. Biz onun məclisə gətirilməsini, komissiyona gətirilməsini, müzakirə edilməsini və qəbul edilməsini gözləyirik.
lazım olduğu şəkildə MHP öz dəstəyini verəcək. Yəni biz xronikasına baxsaq, referendum təqvimi bundan ibarət idi. Amma nə verəcək Türkiyəyə, belə bir zərurət var idimi, yox idimi məsələsində bahisəlidir. Yəni referendum layihəsini müdafiə edənlər Türkiyənin müəyyən mərhələlərində həm 90-cı illərin ortalarında, həm 70-ci illərin ortalarında uzun dönəm bir neçə seçki dönəmində koalisiyalı hökumətlərə vadar olmalarını, Türkiyənin inkişafında çox ciddi geriləmələr yaratdığını iddia edirlər. Sistemin istiqrarı, stabilliyi mövzusunda bu arqumentlərdən istifadə edirlər ki, məhz parlamentli sistemdən qaynaqlanır bu koalisiyalı hökumət. Çünki parlamentli sistemdə hökumət parlamentdən çıxır. Ən çox səs toplamış partiya hökuməti qurma imkanları əldə edir. Prezidentin tapşırığına əsasən o hökuməti formalaşdırır. Amma əgər tək başına hökumət qura bilmirsə, koalisiya axtarışlarına məcbur olur ki, bu da müxtəlif seçki kampaniyalarında müxtəlif inkişaf proqramları ilə çıxmış siyasi partiyaların ortaq məxrəcə gəlmə problemlərini yaradır. Yəni, bu səbəblərdən stabil inkişafa mani olduğu iddiaları var. Amma prezidentli sistemdə koalisiya zərurəti yaranmadığı üçün, yəni, hökumət birbaşa prezidentə tabidir. Prezident təkcə dövlətin yox, həm də hökumətin başçısıdır. Seçkilərdən qalib çıxmış prezident tək başına öz proqramı çərçivəsində parlamentdən asılı olmadan hökumət qurmaq imkanları, konstitusion olaraq hökumət qurmaq imkanları, səlahiyyətləri əldə edir. Bu, Türkiyənin istiqrarına aparacağı kimi müdafiələri var. Amma bugünkü Türkiyənin Cümhuriyyət qurulduqdan sonraki inkişafında əgər biz sistem fərqini inkişafın birbaşa əsas faktoru hesab eləmiş olsaq, onda biz çox asanlıqla müdafiə edə bilərik ki, Türkiyənin bugünə qədər ki, coğrafiyada başqa ölkələrlə müqayisə olunmayacaq dərəcədə yüksək inkişafa nail olması o zaman həmin parlamentli sistemin sayəsində mümkün olur. Yəni siz hesab edirsiniz ki, zərurət, hər hansı bir zərurət yoxdur? Qətiyyən heç bir zərurət yoxdur. Bu, bir xarizmatik siyasi liderin daha çox səlahiyyətlər əldə eləmək və daha çox ölkənin idarə etməsində tək başına söz sahibi olması üçün ortaya atılmış bir layihədir. Amma coğrafiyada baş verən geopolitik proseslər də məhz bu layihənin müdafiəsi üçün çox ciddi arqumentlər verib. Təşəkkür edirəm, Elman bəy. Vüqar bəy, siz necə hesab edirsiniz? Elman bəy çox geniş bu məsələnin xronikasını izah elədi. Sizcə, Türkiyədə belə bir referendumun keçirilməsinə hər hansı bir zərurət var mı? Yəni, mən belə hesab edirəm ki, əslində, Elman bəy ikinci qeyd etdiyi məqam ki, yaxın şərqdə baş verən proseslər, Türkiyənin özündə baş verən proseslər bu referendumun keçirilməsini zəruri edir. Yəni, söylədiyi fikirlərlə razıyam. Hal-hazırki AKP iqtidarına münasibətdən və ya Rəcəb Tayyib Ərdoğana münasibətdən asılı olmayaraq Türkiyənin hazırki mövcud durumu bu referendumun keçirilməsini zəruri edir. Niyə? İyul ayının 15-dəki çevrilişə cəhd zamanı biz əslində Türkiyənin üzərindən çox ciddi oyunların qurulduğunun birbaşa şahidi olduq. Yəni, əgər indiyə qədər sadəcə Güneydoğuda müəyyən Türkiyənin iri şəhərlərində partlayan bombalarla müəyyən mesajlar verilirdisə, artıq iyul ayının 15-də biz birbaşa dövlətin özünün təməllərinin sarsılmasına yönəlik bir aktın şahidi olduq. Və açıq danışaq, Türkiyənin siyasi tarixinə nəzər yetirərsək, əsasən də 30-cu illərdən sonraki siyasi tarixinə nəzər yetirərsək, biz dəfələrlə kifayət qədər Türkiyənin daxilində istiqrarı pozmağa çalışan qüvvələrin məhz parlament və müxtəlif hər hansı bir siyasi iqtidarın bir qolundan istifadə etməklə hərəkəti keçdiklərinin şahidi olmuş. Və bunun nəticəsi olaraq da Türkiyə ard-arda çevrilişlər yaşayıb, hərbi çevrilişlər yaşayıb. Yəni, ən azı 2 dəfə hərbi çevrilişlər nəticəsində? 2 dəfə yox, çox olub. 60-80-ci illərdə? 60-80-90-cı illərdə cəhdlər oldu. Niyə Adnan Menderes dönəmləri və s. Yəni, bütün bu prosesin hamısı... Çevriliş eləyib hakimiyyəti götürməyi mən nəzərdə tuturam. Bəli, çevriliş eləyib hakimiyyət götürüblər və açıqlama da bu olub ki, Atatürk ilkələrinin
və ümumiyyətlə dövlətçilik fəlsəfəsinin deməli müdafiəsi. Bilirsiniz ki, hər bir dövlətin özünün qurulmasında müəyyən təməl ilkələr var, təməl prinsiplər var. Və Türkiyə dövlətinin özünün də qurulmasında müəyyən atatürkçülük və dünyəviliklə bağlı ümumiyyətlə təməl bir prinsiplər olur. Əgər bu prinsiplər hər hansı bir şəkildə təhlükə altına düşərlərsə, o zaman bunun qarantı məhz Türk xalqı və Türk ordusudur. Yəni bu çevrilişlərin məsələn argumentləşdirilməsi bu formada gedir. Amma bu çevrilişləri gətirib çıxardan yollar hansı olub? Yəni bu çevrilişlərə səbəb, zərurət eləyən belə deyək, məqamlar hansılar olub? Bu məqamlar koalisyon hökumətlərinin yaratmaz fəaliyyətləri olub faktiki olaraq. Və yəni bir daha təkrar edirəm, çağdaş siyasi Türkiyənin çağdaş siyasi tarixində buna bu başdan ayağa yəni göstərilir, təqdim edilir faktiki olaraq. Yəni bu mənada mən düşünürəm ki, Türkiyədə hal-hazırda qarşıdan gələn referendum əslində bir daha təkrar edirəm, iqtidarda hansı qüvvənin durmağından asılı olmayaraq. Yəni bu gün AKP hakimiyyətdə ola bilər, sabah AKP olmaya da bilər hakimiyyətdə. Söhbət sistemin dəyişikliyindən gedir. Və bu sistemin dəyişikliyi mən belə düşünürəm ki, Türkiyə dövlətinin xeyrinə olan bir dəyişiklikdir indiki zamanda. Niyə? Aktiv yaxın şərq siyasəti, daxildəki proseslər, siyasi proseslər, bütün bunların hamısı bu referendumun keçirilməsini zəruri edən amillərdir. Və bir də bir məqamı qeyd etmək istəyirəm, Türkiyənin özünün siyasi sistemi ilə bağlı olan məqamlar. İndiyədə keçirilən, ümumiyyətlə indiyədək olan sistemdə biz bir xarizmatik başnazir görürdük və eyni zamanda Türkiyə iqtidarına müəyyən təsir etmək imkanlarına malik olan bir parlament görürdük. Məhz Cumhurbaşqanlığı sisteminə keçid nəticəsində başnazir müəyyən mənada arxa plana keçəcək və eyni zamanda parlamentin siyasi iqtidarı təsir imkanları zəifləyəcək. Bəli, belə bir məqam qeyd edirlər ki, bu əslində AKP iqtidarının mövqelərinin güclənməsinə də xidmət edəcək. Mən açıq deyim, bu mübahisə etmirəm, bu doğrudan da belədir. Amma başqa bir məqam da var ki, gəlin açıq etiraf edək, Türkiyədə faktiki olaraq 2003-cü ildən bu yana keçirilən bütün seçkilərdə Türk xalqının iradəsinin nəticəsi olaraq AKP çıxıb sandıqdan. Yəni bu da var. Və iyul ayının 15-i də əslində küçələrə çıxan xalq öz seçimini konkret olaraq tərəflərdən birinin xeyrinə etmişdi. Düz deyilmi? Və bundan əlavə MHP-də də, CHP-də də referendum keçirilən, qarşıdan gələn keçirilməsi nəzərdə tutulan referenduma münasibət də bəllidir və ortadadır. Yəni bütün bunlar hamısı artıq belə bir həm də rəy çıxartmağa imkan verir ki, bəlkə də Türkiyənin öz siyasi sisteminin özü də, Türk xalqının özü də bu dəyişikliyi istəyir. Yəni bu sistem, parlament sistemi Qazi Mustafa Kemal Atatürk tərəfindən qoyulduğu zaman tamamilə başqa bir zamanı idi. Tamamilə başqa bir dünya idi və tamamilə başqa bir Türkiyə idi. Amma indiki Türkiyə və onun oynadığı aktiv rol və üstəqəl Türkiyə üzərindən qurulan oyunlar mən belə düşünürəm ki, bu referendumu zəruri edir. Təşəkkür edirəm. Əmək, siz necə düşünürsünüz? Həqiqətən mi parlament idarə etmə üsulu ölkədə hər hansı bir çevrilişə və yaxud da bu cür hadisələrə yol verə bilən sistemdir? Qətiyyən elə deyil. Əgər Türkiyənin tarixində, həm Cümhuriyyət tarixində, həm Osmanlı tarixində daha çox əsgəri zümrələrdən qaynaqlanan çevriliş cəhlərinə və reallaşan çevrilişlərə baxmış olsaq, bu bəlkə də əksinə statistikadır. Məsələn, Cümhuriyyətin 80 illiyi devrində biz cəhləri və baş tutan çevrilişləri bir yerə toplasaq, yəni iki baş tutan çevriliş var, bir ya iki də baş tutmayan çevriliş cəhləri var. Bunu sırf ölkədəki istiqrarsızlığı əsas gətirərək hərbiçilərin konstitusiyada onlara üzərinə qoyulmuş vəzifə kimi Türkiyə Cümhuriyyətinin güvənliyini qorumaq məqsədi ilə, Atatürk ilçələrini qorumaq məqsədi ilə konstitusiya əsasən etdikləri hərəkət kimi qiymətləndiriliksə, ki, belə də qiymətləndirmək mümkündür. Amma Cümhuriyyətdən əvvəlki tarixə baxmış olsaq, prezidentli idarə etmədən daha möhkəm və tək başına idarə etmə olan Osmanlı monarxiyası devrində saysız hesabsız çevrilişlər var, qətl edilən sultanlar var. Hətta aya, bir aya sığdırılan bir neçə sultan dəyişiklikləri var. Yəni bu məsələlərdə sırf sistemdən qaynaqlanır çevriliş hadisələri. Bu sırf daha çox AKP propagandasının istinad elədiyi zəif, amma müəyyən qədər də xalqa müraciətdə yer tutan argumentlərdən biridir. Tendensiyaya baxmış olsaq, məsələn,
Atatürk çox doğru qərar verərək, hələ 80 il bundan əvvəl parlament respublikaya və respublika şəklində Türkiyə Cumhuriyyətinin sistemini düşünmüşdü. O dövrdən bu yana heç də dünyada gedən tendensiya parlament respublikalardan prezidentli respublikalara keçid deyil. Tendensiya əksinədir. Məsələn, prezidentli respublikalardan parlament respublikalara qayıdışdır. Elə bizim qonşularımızda bu baş verir. Bildiyiniz kimi, Gürcüstan artıq çoxdandır parlament respublikaya keçid edib. Ayın ikisi bazar günü Ermənistanda keçirilən seçkilər də sırf əgər biz siyasi axın baxımından baxmış olsaq, parlament respublikaya keçiddir. Baxmayaraq ki, seçkilər təbii ki, saxtalaşdırılıb. Ümumiyyətlə, sistem seçkilərin saxtalaşdırılmasını idarə etmədə o qədər də həlledici rol oynamır. Amma demokratiklik baxımından biz statistikasını aparmış olsaq, dünyada prezidentli respublika şəklində idarə olunan Amerikanı çıxmaq şərti ilə biz demokratik ölkənin nümunəsi təqdim edə bilməyəcəyik. Avropanın tamamı haradasa Fransa müəyyən qədər istisna olmaqla parlament respublikadır, müəyyən qədər monarxiyalı parlament respublikaları. Fransa nisbətən də tam deyil. Fransa yarı prezidentli sistemdir. Cənubi Amerikada əgər biz nəzərə salsaq, məhz o çevrilişdən başlamış olsaq, orada da çox sayılı çevrilişlər var. Ən məşhuru Pinochet hadisəsidir. Pinochet də yəni Çilinin prezidenti idi, belə demək mümkünsə. Əslində, avtoritar idarə etmə müəyyən bir müqavimət formalaşdırmışdı və dəyişiklik imkanları itirildiyi zaman, seçkilər yolu ilə hakimiyyət dəyişikliyi itirildiyi zaman ya inqilabi, ya hərbi çevrilişlər artıq bəlkə də alternativsiz yol kimi ortalığa gəlir. Elə son darbə cəhdinə baxmış olsaq biz, 2016-cı ildə baş vermiş. Bunun biz, məsələn, asanlıqla əsaslandıra bilərik ya, məsələn, 2015-ci ilin Haziran seçkilərində, parlament seçkilərində AKP tək başına hökumət kimi çıxa bilmədi. Koalisiya vadarı idi. Türkiyədə yenidən müəyyən qədər üzərinə çölcə yenmiş Türkiyə siyasətinin demokratiyası dirilməyə başlamışdı. Biz mediada çox ciddi artıq müəyyən qədər geri çəkilmiş demokratik müzakirələrin bərpa olunduğunu görürdük. Ümidlər yaranmışdı ki, yəni nəhayət AKP-nin tək başına idarəçiliyi dayanır, digər partiyalar dirçəlməyə başlayırlar. Nə baş verdi? Müəyyən məsələlərdən dolayı koalisyon hökumət qurulması mümkün olmadığı üçün yenidən seçkilərə gedildi və yenidən gedilən seçkilərdə AKP tək başına hökumət kimi iqtidara gəldi və gəldiyi andan da daha da tək başına hakimiyyət əldə eləmək üçün məhz bu referendum mövzuları gündəm oldu. Bəlkə biz bu haqda düşünək ki, Türkiyədə sonuncu darbə cəhdi əslində, avtoritarizmə qarşı bəlkə narahatçılıqdan törənmişdir. Çünki bir halda ki, burada hərbiçiləri müəyyən qədər ittiham olunur, hərbiçilərin iştirakı var. Ənənəyə görə hərbiçilərin çevrilişə cəhdləri var. Hərbiçilərin iştirakı yoxdur. Mən qoşula bilərəm. Bu fikrin buzun siz münasibət bildirəcəksiniz. Statistik olaraq, yəni düzdür. Hamımız bilirik ki, burada FETÖ mövzuları gedir, amma FETÖ adlanan, FETÖ təşkilatının, FETÖ-nun üzvləri hesab olunanlar kimlik olaraq, məmur olaraq harda daha çox formalaşmışdılar? Hərbidə formalaşmışdılar. Yəni, necə idi? Uçağı göyə qaldıran hərbiçi deyildim. Hərbiçi idi. Yəni, körpünü bağlayan hərbiçi deyildim. Hərbiçi idi. Təbii ki, mən də o iddialarla razıyam ki, FETÖ-ya bağlı hərbiçiləri idi. Amma mahiyyət baxımından necə idi? Yəni, avtoritarizmlə bağlı məsələlər bəlkə buna səbəb olmuşdu. Mən sadəcə hipotez kimi qoyuram ortalığı. Sistemin özündə indi hesab eləmək ki, müəyyən, məsələn, mən dedim, bəli, coğrafiyada baş verən geopolitik məsələlər AKP propagandasında, məsələn, bizim dostumuz səsləndirdi həmin argumentləri ki, əlinə argument verir ki, bax, müəyyən çətinliklər var, Türkiyə təhlükələr formalaşıb, bu təhlükələr qarşısında çevik siyasət yeritmək üçün çılpaq desə, tək başına hakimiyyətə ehtiyac var. Yəni, koalisiyalara, parlamentə möhtəc olmadan müəyyən siyasi qərarları sürətlə, biz əgər layihənin müzakirəsində keçsək, orada da o bətləri öz əksini tapıb müəyyən məsələləri. Amma gəlin elə baxaq Cümhuriyyət dövründəki tarixə, Türkiyənin yaşadığı təbəddülatlara. Məsələn, Qıbrıs hərəkatı. Elman bəy, biz fikir, mövzunu biraz yığzama eləyək, çünki Vüqar bəy, bu həmən məsələ... Bu argumentdən dayanıram. Aha. Məsələn,
Türkiyə öz maraqları ilə bağlı ən ciddi problemi Kıbrıs mövzusunda yaşayıb 74-cü ildə. 74-cü ildə Kıbrıs'a Türkiyə Cumhuriyyəti ordusunun müdaxiləsi və Kıbrıs türklərinin hüquqlarının müdafiəsi orada bu gündə var olan dövlətin yaradılmasında parlament respublika idi. Bunu da kifayətlənmirik, koalisyon idi. Yəni, məşhur tanıdığımız Bülent Ecevit, həmçinin yaxşı tanıdığımız Ərbakan, biri baş nazir, digər baş nazirin müavini kimi hökumət, koalisyon hökumətdə təmsil olunurdu. Amma bu mane olmamışdı Türkiyənin maraqları baxımından Kıbrısın qorunmasına. Yəni, Türkiyənin çıxarlarını qorumaq adı ilə Türkiyədə təkbaşına hakimiyyət qurma layihəsini bundan sui-istifadə edir, həyata keçirməyi sırf Türkiyə maraqları ilə əlaqələndirmək doğru deyil. Bu, sırf bir siyasi elitanın. Siz deyirsiniz ki, bu AKP-nin birbaşa hakimiyyəti öz əlində cəmləşdirməsidir. Arzusudur. Bunu siz fikirdə, Elman bəyin fikirlərini. Əvvəlində də qeyd etdim ki, yəni məsələyə konkret olaraq Erdoğana münasibət və AKP-yə münasibət prizmasından baxmağın mən qəti əleyhinə. Elman bəy çox maraqlı, yəni deyək ki, AKP-nin təbliğatında istifadə olan. Yox, mən elə demirəm. Siz 74-cü il Kıbrısı deyirsiniz, bəs yaxşı onu da deyin də, 5 ildən sonra da həmin o 74-cü ildən 5 il keçdikdən sonra ki, Türkiyədə qardaş qırğınları gedirdi ya, o qırğınların qarşısını da almayan və müəyyən siyasi manipulyasiyaları yol açan elə həmin o koalisiyaları idi. Onu da deyin. Siz deyirsiniz ki, AKP-nin təkbaşına iqtidar olması, bu tamamilə başqa bir mövzudur. İnşallah bir veriliş edərsiniz, onunla bağlı məsələn mənim təhlillərim olur, verilişlərdə çağırılmışam. AKP niyə sandıqdan çıxır, onu bir yerdə təhlil edərik. Bunun səbəbləri var. Burada sağ mərkəzdən tutmuş, Türkiyənin özünün siyasi sistemində olan boşluqlara qədər məqamlar var ki, AKP çıxır sandıqdan, yəni istəsək də çıxır, istəməsək də çıxır. Bu işin bir tərəfi. Həmin o boşluqlardan istifadə edir. Bəli, istifadə edir, çox ustalıqla istifadə edir. Bura AKP-nin sizcə hakimiyyətdə təsir imkanlarının nəticəsi deyil sandıqdan çıxması. Mən belə deməzdim. Burada daha çox AKP-nin çünki başqa ölkələrdə nümunələr var bu barədə. Burada daha çox AKP-nin qurduğu siyasi təbliğat önəm daşıyır və eyni zamanda Türkiyənin özünün sağ mərkəzində mövcud olan boşluqları öz sözünü demiş olur. Çünki bugün Türkiyədən özündə çox ciddi sağ mərkəz problemi var. Və bu sağ mərkəz problemini AKP hal-hazırda öz inhisarına ala bilib. Ala bildiyinə görə də o seçici səsini yığır. Üstəgəl Kürd amili, üstəgəl Ələvi amili və s. və ilaxı. Və MHP-dən kifayət qədər səslər götürə bildi. Və ona görə 2015-ci ilin sonlarında keçirilən seçkilərlə, 2016-cı ilin əvvəlində keçirilən seçkilərlə böyük fərqlər oldu ki, HDP ilə bağlı müəyyən addımlar atıldı. Yəni, bu başqa bir mövzudur. İnşallah bir verilişimizdə biz bu barədə danışaq. Amma mən bir şey deyim sizə. Məsələn, çevrilişlərlə bağlı Osmanlı sultanları ilə bağlı analogiyanın aparılması. Mən bunu da yanlış hesab edirəm. Yəni, təkcə Türkiyə tarixində deyil, Türk tarixində deyil, dünyanın elə bir tarix, yəni elə bir ölkə yoxdur ki, onun tarixində iki qardaş hökumdar biri-biri ilə savaşa çıxmasın, sui-qəstlər törədilməsin, onun bu çevrilişlərə nadiyyatı var ki, bu çevrilişlər baş verirdi nəyə görə? Sırf, deməli, Türkiyənin daxilində olan siyasi səbatsızlıq, yəni müxtəlif qarşıdurmalar və s. və ilaxı və ordu hərəkəti keçirdi, haqlı olaraq hərəkəti keçirdi və iqtidara əl qoyurdu. Bitdi. Olan budur. Və indi bu başqa bir məsələ çıxır. İyulda nə oldu? Siz deyirsiniz hərbçilər. İyulda hərbçilər hərəkəti keçmədi. Əgər iyulda hərbçilər çevrilişi etmək istəsəydilər, edərdilər və bu çevriliş baş tutardı. Çünki mən belə hesab eləmirəm ki, Atatürkün əsgərləri zəif əsgərlərdir. Burada sadəcə söhbət konkret olaraq imperialistlərin və FETÖ-çuların hakimiyyətə əl qoymaq istəmələrindən yəni, söhbət gedirdi ki, elə bunun qarşısını da alan elə hərbçilərin özləri oldu. Yəni, dəstək vermədilər və MHP-dən dəstək gəlmədi, CHP-dən dəstək gəlmədi. Yəni, ümumiyyətlə bu çevrilişin əleyhinə getdilər. Yəni, bunları bir-birinə qarşıdırmaq olmaz. 90-cı illəri gəlin götürək. Deməli, 90-cı illərdə baş verən proseslər, 90-cı illər Türkiyənin ən qaranlıq tarixidir, mən belə hesab edirəm. Bir-birinin ardınca baş verən cinayətlər, yəni indiyə qədər üstü açılmayan cinayətlər və ümumiyyətlə siyasi sistemdə olan o qarşıdurmalar, gizlingədən qarşıdurmalar. Yəni, bütün bunlar hamısı açıq danışaq. Yəni, Türkiyənin öz daxilindəki siyasi sistemdə manipulyasiyalar üçün çox geniş imkanlar açdı. Və bu geniş imkanlar nəticə etibarilə hələ indiyə qədər 70-ci illərin sonlarından başlayaraq əsası qoyulmuş Güneydoğu problemini həll etməsinə hələ də imkan vermir. AKP-nin, mən özürsəm, AKP-nin səhvləri oldu. AKP-nin səhvi nədə oldu? Kürd açılımında səhvi oldu.
AKP-nin səhvi nədə oldu? AKP konkret olaraq hərbçilərə münasibətdə böyük səhvlərə yol verdi. Və sonra o səhvlərini iyul ayının 15-dəki çevrilişə cəhddən sonra yumağa başladı. Nə ilə yumağa başladı? Deməli, türmələrə saldığı vətənpərvər hərbçiləri bir bura başladı azad etməyə və yıxdı hamısını fətoçuların üstünə. Tamam, bunlar başqa bir mövzu. Amma referendumun özündən söhbət gedirsə, bu referendum mən belə hesab edirəm ki, bugünkü Türkiyəmiz üçün lazımdır. Və müzakirə olunacaq məsələ əslində AKP-nin təkbaşına iqtidarı falan deyil də, bu referendumdan sonra Türkiyənin daxildə və xaricdə hansı siyasi xətt yürütməli olması ilə bağlıydı. Ki, nə cür etməlidir Türkiyə ki, məhz bir, diktaturaya yol açmasın, iki, xarici siyasətində mövqelərini daha da gücləndirsin, üç, Türkiyənin öz daxilində müəyyən qarşı durmaların hamısının köşünü kəsə bilirsin. Yəni, bu barədə biz danışmalıyız. Bunun əlavələri varsa, mən biz də sualı verim, həm də vaxtımız yekunlaşır, biz elə o sual ətrafında. Artıq həmən o layihədə əsas məsələlərdən biri də budur ki, Türkiyədə deməli, qərargah rəisin birbaşa prezidentin yəni, təyinatı ilə yəni, təyin olunacaq. Bu məsələnin də müzakirə, yəni, münasibətçi bildirərdiniz. Bir yüngül varı qeyd edeyim o məsələni ki, əvvəla mən hərbiçilər deyəndə təşkil edərdim ki, yəni FETÖ üzvü olan. Amma yox, biz burada referendumda layihələrdən bildirdik ki, bundan sonra layihəyə keçəcəm. Sadəcə bir gediş vardı mənim hərbiçilər ifadəmlə bağlı. Onu qeyd edeyim ki, mən eyni yerdə vurğulamışam ki, söhbət FETÖ üzvü, amma hərbi kimliyi olan şəxslərdən gedir. Bu və ya digər formada hərbiçilərə aidiyyatı olan bir hadisədir, sırf FETÖ ilə bağlı məsələlərdə. Layihənin özündə ciddi məsələlər çoxdur, bilirsinizmi? Burada əslində prosedurla bağlı məsələdir. Əvvəllər Genelkurmay Başqanının təyinatını baş nazir, yəni təyinatını verirdi MCK toplantısından sonra. Amma indi o səlahiyyətlər prezidentə çeşdiyi üçün, Yecəlmişən artıq baş nazir olmayacaq Türkiyədə, çünki o post bütövlükdə ləğv olunur. Bütün səlahiyyətlər toplanır prezidentdə. O təyin edir. Bunlar prosedurla bağlı məsələdir. Layihənin özündə ciddi, məhz mənim dediyim tək başına hakimiyyəti nəzərdə tutan bəndlər yetəri qədərdir. Birini qeyd edəsəm, məncə vəziyyət aydınlaşacaq. Sıralamada 9-cu konstitusiya dəyişdiyində 116-cı maddəyə belə bir bənd dəyişikliyi var. Səlahiyyət verilir prezidentə və parlamentə növbədən kənar seçkiləri təyin etməklə bağlı. Gecəmişən, konstitusiyaya görə bütün hallarda prezident və parlament seçkiləri eyni ildə və eyni gündə keçirilməlidir. Bu, çox ciddi yanlış bir məsələdir. Bütün prezidentli respublikalarda bu tamamilə fərqli bir situasiyanı diktə edir. Bu, səlahiyyət verilib və orada xüsusi bir qeyd var ki, əgər parlament növbədən kənar seçkiləri prezidentin ikinci dönəmində tətbiq edərsə, o zaman həmin prezidentin növbəti dəfə namizəd olmaq hüququ yaranır, hüququ var. Yəni, faktiki olaraq bu müddəa ilə layihədə nəzərdə tutulmuş prezident iki dəfədən artıq seçilə bilməz məhdudiyyətini bu və ya digər formada 116-cı maddədə bir gizli dəyişiklik bəndi ilə əslində o məhdudiyyətdən yayınmağı nəzərdə tutur. Yəni, bütövlükdə mümkün olduğu qədər daha çox hakimiyyətdə qalmağa, daha çox hakimiyyət qollarını öz əlində mənimsəməyə hesablanıb. Bütün məsələlərdə səlahiyyətlər daha çox prezidentin üstünlüyünə verilir. Həm hakimlər və savcılar kurulunun təyinatı ilə bağlı müəyyən say azalmaları baş verib, amma o azalmalar digər qurumların hesabınadır. Prezident tərəfdə o say daha çox artan istiqamətlə gedir. Bu, xüsusilə də, bax, bu məsələdə bu aydın şəkildə görünür ki, bu istiqamətdədir. Layihənin özünün, fikir verin, iki müddəa layihədən çıxardılıb dedim mən verilişimizə başlayanda. Onlar daha təhlükəli maddələr idi. Hətta komissiya belə o maddələri qəbul eləməyib. O maddələrdən biri 2009-cu ildə bizim konstitusiyaya keçirdikləri referendumda saldıqları, əgər hərbi münaqişə devri və yaxud müharibə devri olarsa seçkilərin təxirə salınması, müddət qoyulmadan seçkilərin təxirə salınması, mövcud prezidentin səlahiyyətlərinin qeyri-məhdud müddətə uzadılması ilə bağlı bir təklif vardı. Çox yaxşı, çox komissiyadan keçmədi və təbii ki, məclisdə də indi referendum layihəsində düşmədi. Fikrinizi bitirdiniz?
Vüqar bəy, vaxtımız artıq sona çatır, bir neçə saniyə qalır. Son söz olaraq nə deyə bilərsiniz, yoxsa? Yox, mən düşünürəm ki, aktiv siyasi xətt yürütmək üçün və bölgədə baş verən proseslərə ən az ayaq uydurmaq üçün və daxildəki münaqişələrin qarşısını almaq üçün yəni bu seçkilərə getmək lazımdır. Bu əsas da nə çıxmağından sonra Türkiyəmiz üçün xeyirli uğurlu. Təşəkkür edirik biz də qardaş Türkiyə xalqına uğurlu və xeyirli günlər arzulayırıq. Bizə verilən vaxt burada sona çatdı. Biz Türkiyədə keçiriləcək referendum seçkilərini müzakirə etdik. Təşəkkür edirik.